Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Avqustun 21-də saat 19:45 radələrində Rusiya sülhməramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanunlu erməni silahlı dəstələrinin ordumuzun Şuşa rayonu istiqamətində yerləşən mövqeləri ilə üzbəyəz mövqelərini gücləndirmək məqsədi ilə Ural markalı hərbi nəqliyyat vasitəsində yer dəyişmə fəaliyyəti müşahidə edilib. Bu barədə Azərbaycan Müdafiə Nazirliyindən bildirilib. Bölmələrimizin sayğılığı nəticəsində qeyd olunan istiqamətdə qəti tədbirlər görülüb. Yer dəyişmənin qarşısı alınıb.